Salam, bugün fərqli, kəsmikli piroq resepti paylaşacağım. Öncə lazım olan ərzaqlar, bir stəkan, bir də yarısı qədər manna lazımdır. Yarım stəkan şəkər tozu, bir paket üzərinə vanilin əlavə edib, biraz bunları qarışdırıram. Qarışdırdıqdan sonra üzərinə bir çay qaşığı qabartma tozu əlavə edib yenə də qarışdırıram. İki ədəd qabığı soyulmuş almanı üzərinə rəndələyirəm. Almanı rəndələdikdən sonra üzərinə 250 ml süd əlavə edib, yaxşıca qarışdırıram. Keçirəm kəsmiyi hazırlamağa. Kəsmik üçün yarım stəkan şəkər tozu, bir ədəd yumurta, bir paket vanilin üzərinə əlavə edib kəsmiyi yaxşıca qarışdırıram. Kəsmik də hazırdır. 20 diametrli böyrü açılan bir qabın içərisinə və qıraqlarına yağlı kağız sərirəm. Daha sonra duru yağla hər tərəfini yağlayıram ki, piroğu çıxardarkən çətinlik olmasın, rahat şəkildə kağızdan ayrılsın. Manlı qarışımını tən ortadan ikiyə ayırıb listəyə yayıram. Eyni ilə kəsmiyi iki yerə ayırıram. Yarısını mananın üzərinə əlavə edib hər tərəfinə yayıram. Kəsmiyi yaydıqdan sonra qalan mannanı kəsmiyin üzərinə əlavə edib hər tərəfinə yayıram. Hərəsi iki qat olur. Axırıncı qat isə kəsmikdir. Kəsmiyi əlavə edib üzərinə düz bir şəkildə yayıram.
Sonda üzərinə 3-4 xörək qaşığı süd əlavə edirəm ki, bişərkən üzəri çox gözəl bir rəng alsın. Öncədən isidilmiş 180 dərəcəli sobada 1 saat 10 dəqiqə bişirirəm. Və piroq bişdi. Bişdikdən sonra bu qaydada soyduram. Piroq tam soyduqdan sonra qabdan çıxarıram. Baxa bilərsiniz, çox yumuşaq, çox gözəl bir piroq alındı. Mütləq hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Əgər bəyəndiyseniz, bəyən düyməsini basmağı unutmayın. Sağ olun, gələn videolarda görüşənə dək.